düştü seyr eylədi mincəni xan bağına Kərəm xan deyərlər. Həm Hatəm Süfrəli, həm mərhəmətli Qiyas bəyli Kazım ağan deyərlər. Necə oldu kəsəmənli Sərəfil ağa? Hayf qismət oldu qara torpağa, Tərlan təy havada şikar almağa, Kərəm təki ad aslanı deyərlər. Şılının məskəni kür qırağıdır, İgitlər mərkəzi nər oylağıdır, Mədəniyyət mərkəzi el mocağıdır, Ələqə təh pəhlivan deyərlər.